Məhəmməd Əmin Rəsulzadənin son beşiyi Azər Rəsulzadə. O, Azərbaycan Cumhuriyyətinin süqut ərəfəsində 1920-ci ildə Bakıda, Novxanı kəndində, baba yurdunda dünyaya göz açır. Bolşeviklərin çevriliş planlarını önləmək, gənc cumhuriyyətə erməni daşnaqlarının hücumlarının qarşısını almaq üçün gecə-gündüz çalışan Rəsulzadə dünyaya gələn körpəni, Tanrının övlad payını görə bilmir. Azərin 2 aylığında cumhuriyyət süqutu uğruyur. Rəsulzadə üç rəngli bayrağı götürərək Lahıcda gizlənməli olur. Bakıya gələn Stalin onu Moskvaya aparmadan öncə Rəsulzadə ailəsi ilə vidalaşmaq üçün evinə gəlir. O, dünyaya gələn övladını qucağına alaraq uşağın adının nə qoyulacağını soruşur. Əli Heydər deyirlər, ata razılaşmır. Çünki Sovet Rusiyasının dəstəyi ilə müstəqil dövlət yıxan Bolşevik Əli Heydərin adı onun övladına qoyula bilməzdi. Rəsulzadə söyləyir ki, oğlumun adı Azərdir və körpənin qulağına yavaşca üç dəfə adın Azərdir deyir. Rəsulzadənin mühacirəti, xaricdə apardığı istiqlal savaşı ailəsinə baha başa gəlir. Onun oğlu Rəsul 19 yaşında güllələnir. Ailəsi Sibirə sürgün edilir. Qazaxıstanda xalq düşməninin övladı kimi yaşamaq onlar üçün çox çətin olur. Bir neçə dəfə gizli yolla Bakıya gələn Azərə KKB qadağa qoyur. Azər bir də 1988-ci ildən sonra Bakıya dönür. Mitinglərdə, kütləvi aksiyalarda atasının portretlərini görür, Əbülfəz Elçibəy ilə görüşür. 1993-cü ildə ağır xəstəlik keçirən Azər Rəsulzadə Qazaxıstanda dünyasını dəyişir. Heydər Əliyevin göndərdiyi təyyarə ilə nəşi Bakıya gətirilir. İzdihamla Novxanı qəbirsanlığında, babasının yanında dəfn edilir.